Trendler ve Brandler. Bəzi brendlərin yaradıcıları əslində biznesə başlayanda moda imperiyaları yaratmaqla bağlı möhtəşəm planlar qurmayıblar. Onların ümumiyyətlə moda ilə məşğul olmaq niyyətləri olmayıb. Belə ki, Almaniyanın kiçik kombinizon və xalat istehsalı fabrikinin təvəzzökar sahibi Hugo Boss ağlına belə gətirə bilməzdi ki, nə vaxtsa nazirlər və prezidentlər etiketində onun adı yazılmış paltarlar geyinəcəklər. O öz biznesini 1920-ci illərdə bütün Almaniyanın iqtisadi tənəzzülə uğradığı vaxtlarda qurub. İkinci Dünya Müharibəsindən əvvəl şirkət nasist ordusunun ehtiyaclarına xidmət etməyə başlayıb və buna görə də müharibədən sonra praktiki olaraq məhv olmuşdu. Boss özü 1948-ci ildə vəfat edib. Lakin bir neçə ildən sonra qohumları onun işini canlandırmaq qərarına gəliblər. Hugo Boss adı olaraq kommersiya baxımından cəlb edici görünürdü. Çünki demək olar ki, bütün Avropa dillərində oxumaq və eyni şəkildə tələffüz etmək asandı. Brand zərif kişi kostyumları istehsal etməyə başladı və tezliklə o dövrdə kişi stili dünyasında qaydaları diktə edən İtalyan moda evləri ilə rəqabət apara bildi. Trendlər və brendlər.